Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Növbəti şad xəbər gözünüz aydın Azərbaycan xalqı. Azərbaycanın bir sıra əraziləri işğaldan azad edilib. Yeni Sabah az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev bir qədər öncə xalqa müraciətində bildirib. Füzuli rayonu, Dördçınar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğabazar, Aşağı Veysəlli, Yuxarı Abasanlı kəndləri, Cəbrayıl rayonu, Sarakşa Həsənqaydı, Fuğanlı, İmambağı, Daş Veysəlli, Axtəpə Yarəhmədli kəndləri, Xocavənd rayonu, Ağcəkən, Mülkidərə Daşbaşı, Günəşli Günəşli kəndinin keçmiş adını Raşenidi, Vəng kəndləri. Vəng kəndinə yeni Azərbaycan adı verirəm. Bundan sonra Vəng kəndi Çınarlı kəndi adlandırılsın. Adı mübarək olsun. Zəngilan rayonu, Avalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, Muğanlı kəndləri və Zəngilan şəhəri. Zəngilan bizimdir. Qarabağ bizimdir.